Salam, hər vaxtınız xeyir olsun. 5-ci sinif riyaziyyat dərsliyindən 200-cü səhifəni açırsınız. Bu səhifədə təxmini ölçülər, dəqiq ölçülər, uzunluq ölçmə haqqında danışacağıq. Qeyd edim ki, 199-cu səhifədə artıq yeni fəslə keçməyiniz haqqında məlumat verilib. Yəni, həmin səhifədə, 199-cu səhifədə mövzu yoxdur, mövzuya uyğun tapşırıq yoxdur. Sadəcə olaraq yeni fəslə keçməyiniz barəsində məlumatlar əks olunur. Fəslin adı gündəlik həyatımızda riyaziyyat fəslidir. Bu fəsildə nələr öyrənəcəksinizsə 199-cu səhifədə əks olunub verilib. Yəni ki, kommentlərə yazmayın da 199-cu səhifəni izah edin. Orada izah olması bir məlumat yoxdur. Sadəcə olaraq bu fəsildə öyrənəcəyiniz mövzular haqqında, başlıqlar haqqında məlumatlar verilib. Açırsınız səhifə 200-ü, 200-cü səhifədə təxmini ölçülər, dəqiq ölçülər, uzunluğu ölçmə haqqında danışacağıq. Bu mövzunu əsasən tapşırıqlar üzrə işləyəcəyik, öyrənəcəyik, çünki rahat, sadə mövzudur. Birinciyə baxaq. AB parçasının uzunluğu 2 cm 6 mm-dir. Parçanın uzunluğunu cm dəqiqliyi ilə ifadə etsək, təxminən 3 cm olduğunu deyə bilərik. Deməli, AB parçasının uzunluğu 2 cm 6 mm-dir. Bilirik ki, 1 cm 10 mm-ə bərabərdir. Baxın, buradan bura 10 mm-dir. Həmçinin buradan bura da 10 mm-dir. İkisi bir yerdə 20 mm, yəni 2 cm-dir. Həmçinin buradan bura da bütövlükdə 10 mm-dir. Üçü bir yerdə 3 dənə 10 eləyir 30 mm. 30 mm-də 3 cm demək. Sadəcə bu xatırlatma idi. Bunu xatırladığımıza görə artıq izaha keçə bilərik. Deməli, AB parçasının uzunluğu 2 cm 6 mm-dir. Yəni 2 cm tam olub, 3-cü cm-dən də 6 mm gedir. Bəs 3 cm olmağı üçün neçə millimetr çatmır? Bilirik ki, buradan bura 10 millimetrdir. 10 millimetrin 6-sı gedib 4-ü qalıb. Düzdür, yəni 4 millimetrdə lazımdır ki, tamamlansın bu santimetrdə. Aha, deməli, deyə bilərik ki, 2 santimetr 6 millimetr təxminən 3 santimetrə yaxındır. Santimetr dəqiqliyinə baxsaq, 3 santimetrə yaxındır. Düzdür, 4 santimetrə yaxın deyil ki, 3 santimetrə yaxındır. Çünki 4 mm qalıb 3 cm olmağı üçün. Deməli, deyirik ki, 2 cm 6 mm. Cm dəqiqliyi ilə desək, 3 cm-ə yaxındır. Yəni, təxminən 3 cm-dir deyə bilərik. Keçən növbətiyə, AB parçasının uzunluğunu yarım cm dəqiqliklə ifadə etsək, onun təxminən 2,2-də 1 cm və ya 2,10-da 5 cm olduğunu deyə bilərik. 2,2-də 1 cm elə 2,10-da 5 cm deməkdir. Baxın, 2 tam hissə olduğu kimi qalıb. 2-də 1 onluq kəsir şəklində yazıblar. 2-də 1 0,5 deməkdir. 2-nin üstünə də 0,5 gələndə elir 2,10-da 5 cm. Aha. İndi bizə deyir ki, AB parçasının uzunluğunu yarım cm dəqiqliklə ifadə etsək, onun təxminən 2,2-də 1 cm və ya 2,10-da 5 cm olduğunu deyə bilərik. AB parçasının uzunluğu 2 cm 6 mm-dir. Yəni 2 cm tam olub, bəli, tam olub və növbəti 1 cm-dən 6 mm gedib düzdür. Və biz bilirik ki, 1 cm 10 mm-dir. 10 mm-in yarısı da 5 mm deməkdir. Düzdür? 5 mm-dən neçə millimetr çoxdur bu? 5 millimetrdən, baxın, bu 6 millimetr, 5 millimetrdən 1 millimetr çoxdur da. Deməli, bu 6, 5-ə daha yaxın, düzdür. Ona görə biz buna 2,5 cm deyə bilərik. Yəni, təxminən 2,5 cm deyə bilərik. Keçək növbətiyə. İkinci ölçü birinciyə nisbətən daha dəqiqdir. Bəli, 2 cm 6 millimetr təxminən 2,5 cm-dir deyə bilərik. Və bu daha dəqiqdir. Baxanda da görürük ki, daha dəqiqdir. AB parçasının dəqiq uzunluğu 2,6 cm-dir. Bəli, 2 cm 6 mm-dir. Bu da 2,6 cm deməkdir. Ölçmələrin nəticəsi dəqiq ölçüdən böyük və ya kiçik ola bilər. Bəli, ölçmələrin nəticəsi dəqiq ölçüdən, baxın, burada böyükdür, 3 cm-dir. Burada isə kiçikdir, 2,5 cm-dir. Yaxşı, belə mövzu izahı bu qədərdir. Çox rahatdır, çox asandır. Əvvəlki mövzu izahlarında da bu tip tapşırıqlar çoxlu işləmişik. Məncə artıq bilirsiniz. Keçirik birinci tapşırığın izahına. Deməli, birinci tapşırıq bizə nə deyir? Deyir ki, Zəhranın otağının uzunluğu 4 metrdir. Zəhra otağının uzunluğu qarşı ilə ölçərkən
Birinci dəfə 40 qarış, ikinci dəfə 36 qarış olduğunu söylədi. Zəhranın bir qarışı 12 cm-dir. Hansı ölçü real ölçüyə daha yaxındır? Deməli, real ölçü nə qədərdir? Zəhranın otağının uzunluğu 4 metrdir. Baxın, burada metrlə verilib. Burada isə qarışlar 12 cm-lə verilib, yəni cm-lə verilib. Deməli, biz real ölçünü də cm-lə ifadə etməliyik. Bilirik ki, 1 metr 100 cm-ə bərabərdir. Onda 4 metr neçə cm olacaq? 4 dənə 100. Deməli, 4 metr bərabərdir. 4 vurulsun 100-ə. Elədir, 400 cm. Həmçinin belə də baxa bilərsiniz, böyük ölçü vahidindən kiçik ölçü vahidinə keçirik, deməli vuracağıq. Bəs neçəyə vururuq? 1 metr neçə santimetrdirsə ona, yəni 100-ə. 4 metr 4 dənə 100 deməkdir, yəni 400 cm deməkdir. Otağın real ölçüsü 400 cm-dir. Biz bunu iki cür həll edə bilərik, hər ikisini sizə göstərəcəm. Zəhranın otağının uzunluğu 400 cm-dir. Zəhra otağının uzunluğunu qarışı ilə ölçərkən birinci dəfə 40 qarış, ikinci dəfə 36 qarış olduğunu söylədi. Zəhranın bir qarışı 12 cm-dir. Baxın, bir qarış 12 cm-dir və birinci dəfə ölçəndə 40 qarış olduğunu müəyyən etdi. İndi biz tapmalıyıq ki, görək 40 qarış neçə cm eləyəcək, görək dəqiq ölçüyə yaxındırmı? Bilirik ki, 1 cm ya bir qarış, baxın, bir qarış 12 cm-dir. Onda 40 qarış neçə cm olacaq? 40 dənə 12, yaxşı. Deməli, biz 40-ı 12-yə vuracağıq. Eləyəcək 480 cm. Deməli, birinci dəfə ölçəndə otaq 40 qarış olub. Bir qarışı da 12 cm olduğu üçün 40 qarışı dedik görək neçədir? 40 dənə 12. 40 dənə 12 də eləyir 480 cm. Keçirik növbətiyə. Baxın, bu birinci dəfə ölçəndədir. İndi ikinci dəfə ölçəndə görə neçə santimetrdir? Deməli, ikinci dəfə ölçəndə qarış sayı 36 oldu. Onda otağın ölçüsü nə qədər hesablandı? Yəni, 36 qarışla otağın ölçüsü nə qədər götürüldü ki? Gəlin bunu tapaq. Bir qarış 12 santimetrdirsə, 36 qarış 36 dənə 12 santimetr olacaq. Yəni, 36-nı vuracaq 12-yə, eləyəcək 432 santimetr. Bu da ikinci dəfə yoxlayandadır. Real ölçü 400 cm-dir. Birinci dəfə yoxlayanda 480 cm oldu qarışla, ikinci dəfə yoxlayanda 432 cm oldu qarışla. İndi bizə deyir ki, hansı ölçü real ölçüyə daha yaxındır? Baxanda da görürük ki, 480 ilə 400-ün arasında 80 fərq var, 80 cm fərq var. 432 ilə 400-ün arasında 32 cm fərq var. Hansı daha yaxındır? Təbii ki, 432 400-ə daha yaxındır. Deməli, hansı ölçü real ölçüyə daha yaxındır? İkinci daha yaxındır. Daha yaxındır. Belə, bu bir həll qaydası. İndi ikincisini də göstərəcəm sizə. İkinci necə tapa bilərik? Deməli, bilirik ki, Zəhranın otağının uzunluğu 4 metrdir. Tez 4 metri santimetrlə ifadə etdik. Çünki burada qarış santimetrlə verilib. Dedik ki, 4 metr 400 santimetrə bərabərdir. Deməli, Zəhra otağın uzunluğunu qarışı ilə ölçərkən birinci dəfə 40 qarış olub, ikinci dəfə isə 36 qarış olduğunu söylədi. Zəhranın bir qarışı 12 cm-dir. Hansı real ölçü daha yaxındır? Biz bilirik ki, real ölçü 400 cm-dir. Bir qarış da 12 cm-dirsə, onda bu 400 cm, yəni real ölçü neçə qarışdır bunu tapa bilərik. Real ölçünün neçə qarış olduğunu tapmaq üçün biz 400-ü böləcəyik 12-yə. Yəni, 400-ün içində neçədən 12 var? Bunu tapmağa çalışacaq. 400-ü də 12-yə bölsək, eləyəcək 33 tam, baxın, bu şəkildə davam eləyəcək və biz də bunu təxmini hesablayacaq, təxmini götürəcək ki, yuvarlaqlaşdıracaq təkliklərə qədər, təxmini hesablayacaq. Deməli, təkliklərə qədər yuvarlaqlaşdırsaq, bu mərtəbənin sağındakı ilk rəqəm 3-dür. 3 olduğu üçün 3 artmayacaq, olduğu kimi qalacaq. Solundakı olduğu kimi yazılır, sağındakılar 0-la əvəz olunur. Kəsr hissənin sonundakı sıfırlar bizə lazım deyil deyib silirik. Yəni, təxminən 33 qarışdır. Yəni, real ölçü təxminən 33 qarışdır. İndi bu qarışlardan hansı 33-ə daha yaxındır? Baxın, birinci dəfə ölçəndə 40 qarış idi.
İkinci dəfə ölçəndə 36 qarışdı. 40 qarışla 33 qarış arasında 7 qarış fərq var. 36 qarışla 33 qarış arasında isə 3 qarış fərq var. Hansı daha yaxındır? Təbii ki, ara məsafəsi daha balaca olan yaxındır. Yəni 3 qarış ara məsafəsi olan daha yaxındır. Yəni ki, 33 qarış 36-ya daha yaxındır. Nəinki 40-a düzdür. Deməli, biz başa düşdük ki, hansı ölçü real ölçüyə daha yaxındır? İkinci dəfə hesablanan ölçü real ölçüyə daha yaxındır. Yaxşı? İkinci daha yaxındır. Çünki 36 qarışla 33 qarış arasında 3 qarış fərq var. 40 qarışla 33 qarış arasında 7 qarış fərq var. 7 qarış, elə bilin ki, məsafə daha böyükdür. Bir də var 3 qarış. Hansı daha yaxındır? Ara məsafəsi daha balaca olan bir-birinə daha yaxındır. Ona görə deyirik ki, 36 qarışa daha yaxındır. Həmçinin burada da santimetrlə ölçdük və göstərdik ki, 432 400-ə daha yaxındır. Yaxşı? Deməli, bu neçəniz tapışırıqdır? Birinci tapışırıqdır. Birinci tapışırıqı iki qaydanla həll etdim. İkisini sizə göstərdim. Keçək ikinciyə. Deməli, ikinci tapışırıq deyir ki, aşağıdakı hallardan hansında dəqiq, hansında təxmini ölçüdən istifadə etmək olar. Birinci hala baxırıq. Paltarıya maşınla qaz sobasının arasında şkaf yerləşdirmək üçün şkafın ölçülərini bilmək istəyirsiniz. Aha, siz şkaf yerləşdirmək istəyirsiniz paltaryuyanla qaz sobasının arasına. Bu zaman təxminən ölçüləri götürərsiniz. Təxminən bu qədərdir, gedim belə bir şkaf alım, gətirim, yerləşdirim bura. Yoxsa dəqiq ölçü götürərsiniz ki, dəqiq ölçüsünü biləsiniz və ona uyğun şkaf alıb, şkafı orada yerləşdirərsiniz. Təbii ki, dəqiq ölçünü bilərik də, dəqiq ölçü bizə lazımdır ki, şkafın ölçüsünü götürək və yaxud da ki, paltarıya maşınla qaz sobasının arasında nə qədər məsafə var bunu götürək, müəyyən edək. Daha sonra şkafın ölçüsünü ona uyğun müəyyən edib alıb yerləşdirək. Düzdür. Deməli, bizə burada lazımdır dəqiq ölçü. Heç vaxt təxminən burada iş görə bilmərik. Yaxşı, keçək ikinciyə. Həyətə əkmək üçün aldığınız yeni ağacın hündürlüyünü bilmək istəyirsiniz. Həyətə ağac əkmək istəyirsiniz və ağacın hündürlüyünü bilmək istəyirsiniz. Önəmlidir, burada dəqiq ölçünü biləsiniz. Xeyr, təxmini ölçünü də bilsəz olar. Təxminən bu ölçüdə ağac almışam, onu əkəcəm. Yaxşı, deməli, burada təxmini ölçüdür. Üçüncüyə baxırıq. Usta qapı hazırlamaq üçün çərçivənin ölçülərini bilmək istəyir. Aha, usta qapı hazırlamaq istəyirsə, çərçivənin ölçülərini təxmini biləcək, yoxsa dəqiq biləcək? Təxmini bilsə, ola bilər səhvi də olsun da, ya biraz az olsun, ya biraz çox olsun, düzdür. Deməli, bizə lazımdır ki, usta qapı hazırlamaq istəyirsə, mütləq onun dəqiq ölçüsünü bilməlidir. Təxmini ölçü ilə iş görə bilməz. Dəqiq ölçü lazımdır bizə ki, dəqiq ölçü ilə çərçivə hazırlansın. Yəni, qapıya uyğun çərçivə hazırlansın. Belə, deməli, usta qapı hazırlamaq üçün çərçivənin ölçülərini bilmək istəyir. Bu zaman çərçivənin ölçülərini dəqiq şəkildə bilməlidir ki, qapını ona uyğun hazırlasın. Belə, keçirik indi üçüncü tapışırıqa. Partanın hündürlüyü 80 cm-dir. Nəzrin partanın hündürlüyünün 5 qələm uzunluğunda, Aygünü isə 6 qələm uzunluğunda olduğunu söyləyir. Bir qələmin uzunluğu 15 cm olarsa, kimin təxmini dəqiq ölçüyə daha yaxındır. Aha. Deməli, partanın hündürlüyü 80 cm-dir. Nəzrin partanın hündürlüyünün 5 qələm uzunluğunda, Aygün isə 6 qələm uzunluğunda olduğunu söyləyir. Bir qələmin uzunluğu 15 cm olarsa, kimin təxmini dəqiq ölçüyə daha yaxındır? Bunu tapacağıq. Ölçü verilib santimetrlə, yəni partanın hündürlüyü santimetrlə verilib və baxıram ki, qələmin uzunluğu da santimetrlə verilib. Yəni, heç bir dəyişiklik etməyəcəyik, yəni çevirmə etməyəcəyik. Deməli, yazırıq ki, hündürlük
80 santimetredir. Yəni ki, partanın hündürlüyü 80 santimetre bərabərdir. Nəzrin partanın hündürlüyünün 5 qələm uzunluğunda olduğunu deyir. 5 qələm uzunluğu nə qədərdir? 1 qələmin uzunluğu 15 santimetredirsə, 5 qələmin uzunluğunu tapmaq üçün nə edəcək? 5 dənə 18, yəni 5-i vuracaq 18-ə. 1 qələmin uzunluğunun 15 santimetre olduğunu bilirik. 1 qələm 15 santimetredirsə, 5 qələm 5 dənə 15 olacaq. 5-i də vururuq 15-ə. Eləyir 75 santimetr. Deməli, nəzrin partanın hündürlüyünün 5 qələm uzunluğunda olduğunu deyir. Yəni 75 santimetr uzunluğunda olduğunu deyir. Aygün isə 6 qələm uzunluğunda olduğunu deyir. Aha, tapmalıyıq ki, 6 qələm uzunluğunda deyirsə, 6 qələm uzunluğu nə qədərdir? 1 qələm uzunluğu 15 santimetrdirsə, 6 qələm uzunluğu 6 dənə 15 olacaq. 6-nı vuracaq 15-ə, yəni 1 qələmin uzunluğunu eləyəcək 90 santimetr. İndi baxırıq, kimin təxmini dəqiq ölçüyə daha yaxındır? Birinci təxmin Nərmininkidir, yazaq burada Nərmin. İkinci təxmini isə Aygününkidir. Hansı daha yaxındır? Hansı dəqiq ölçüyə daha yaxındır? Dəqiq ölçü 80 cm-dir. 75 cm 80-ə yaxındır, yoxsa 90 cm 80-ə yaxındır? Bunu tapmaq üçün nə edək? Baxın, 80 cm ilə 75 cm arasında 5 cm fərq var. 90 cm ilə 80 cm arasında 10 cm fərq var. Ara məsafəsi bunda 5 cm-dir, bunda 10 cm-dir. Hansı daha yaxındır? Təbii ki, 80 ilə 75 bir-birinə daha yaxındır. Yəni, 75 80-ə daha yaxındır. Çünki 10 arasındakı məsafə 5 cm-dir. Amma 90 ilə 80 arasındakı məsafə 10 cm-dir. Bundan daha uzundur. Amma burada ara məsafəsi daha qısadır. Deməli, belə başa düşürük ki, burada ara, baxın, aradakı fərq daha azdır. Burada aradakı fərq daha çoxdur. Bu səbəbdən deyirik ki, 75 cm 80 cm-ə daha yaxındır. Yəni ki, kimin təxmini dəqiq ölçüyə daha yaxındır? Nərmin deyil bu, Nəzrindir. Adı səhv qeyd eləmişəm, Nəzrin. Nəzrinin təxmini dəqiq ölçüyə daha yaxında yazırıq. Nəzrinin təxmini dəqiq ölçüyə daha yaxındır. Daha yaxındır. Bu oldu birinci qayda. İkinci qaydasında sizə izah edeyim. Onu da bilin. Deməli, hündürlük neçə santimetrdir? Hündürlük 80 santimetrə bərabərdir. Nəzrin deyir ki, partanın hündürlüyü 5 qələm uzunluğundadır. Aygün deyir ki, 6 qələm uzunluğundadır. 1 qələmin uzunluğu da verilib 15 cm. Bayaqlar uzunluğu əsasən elədik. İndi qələm sayını əsasən tapacaq ki, hansının fikri dəqiq ölçüyə daha yaxındır. Baxın, ümumi hündürlük 80 cm-dir. 1 qələmin uzunluğu da 15 cm-dir. Biz taparıq ki, 80 cm təxminən və yaxud dəqiq şəkildə neçə qələmdir? Bunu tapmaq üçün nə edirik? 80-in içində neçə 15 var, bunu taparıq. Yəni 80-i bölərik 15-ə. Bir qələmin uzunluğu 15 cm olduğu üçün 80-i bölürük 15-ə və tapmağa çalışırıq ki, 80-in içində neçə dənə 15 var. Bu da eləyəcək 5 tam belə və bu şəkildə davam eləyəcək. Belə gedəcək 3 3 3 belə gedəcək. Mən də deyirəm ki, bunu təxmini hesablayarıq nə götürərik? Təkliklərə qədər yuvarlaqlaşdırsaq, təklik mərtəbəsində duran rəqəm 5-dir. 5-in sağındakı ilk rəqəm 3-dür. 3 olduğu üçün 5 artmır, olduğu kimi qalır. Və sağındakılar sıfırla əvəz olunur. Kəsirsənin sonundakı sıfırlarda biz yazmayacağıq ki, baxın, vergül 0,0. Yazmağa ehtiyac var bunlar? Yoxdur. Kəsirin sonundakı sıfırları yazmırıq. Deməli, təxminən 5 qələmdir. Dəqiq deyil, ha? Təxminən 5 qələmdir. İndi baxın, Nəzrin deyirdi ki, 5 qələm uzunluğundadır. Aygün deyir ki, 6 qələm uzunluğundadır. 5 qələm elə 5 qələmə yaxındır. Deməli, Nəzrinin fikri... Bu təxminən 5 qələm olduğu üçün deyirəm 5 qələm, 5 qələmə yaxındır. Yaxşı. Deməli, deyir ki, Nəzrinin fikri dəqiq ölçüyə yaxındır.
daha yaxındır. Yəni bu cür də həll etmək olar. Birinci də öl santimetrlə həll etdik, ikinci də qələm sayına uyğun həll etdik. Hər ikisi doğrudur. Təbii ki, birinci daha məqsədə uyğundur. Birinciyə uyğun etsəz daha gözəl olar. İkinci də düzdür. Yəni hər iki qaydanı sizə dedim. Keçirik 4-cü tapşırığa. Səhifəni yeniləyirəm. 200-cü səhifədə 4-cü tapşırığa keçirik. Gənc rəssamların sərgisinə tamaşa edən Samirə və Cəmil divardakı şəkillərə baxaraq divarın 3-də 2 hissəsinin şəkillə dolu olduğunu deyirlər. Siz hesablamalar aparmaqla onların təxminlərini yoxlayın. Baxın, bu divarda, şəkillər verilib, düzdür? Və bizə deyirlər ki, Samirə və Cəmil divardakı şəkillərə baxaraq divarın 3-də 2 hissəsinin şəkillə dolu olduğunu deyirlər. Bu şəkillər bu divarda nəyi tutub? Hər biri müəyyən sahəni tutub da görürsünüz, bu şəklin öz sahəsi var, bu şəklin öz sahəsi var, həmçinin bunun, həmçinin hər birinin öz sahəsi var. Deməli, biz bu şəkillərin bu divarda ümumilikdə nə qədər sahəni tutduğunu tapmalıyıq. Nə qədər sahə tutduğunu tapmaq istəyiriksə, hər bir şəklin ayrılıqda sahəsini tapıb və ümumi sahələrin cəmini, yəni bu şəkillərin sahələri cəmini tapmalıyıq. Aha. Təbii ki, əvvəlcə nəyi bilməliyik? Əvvəlcə bu divarın ümumi sahəsinin nə qədər olduğunu bilməliyik. Daha sonra bu şəkillərin ümumilikdə nə qədər sahə tutduğunu bilməliyik. Daha sonra da baxmalıyıq ki, görək 3-də 2-sidirmi? Yəni bu divarın sahəsinin 3-də 2-si bu şəkillərin ümumi sahəsinəmi bərabərdir? Bunu tapacağıq. Yaxşı? Deməli, divarın ümumi sahəsi nə qədərdir? Bunu tapmaq üçün 3 metri vuracağıq 7 metrə. Düzbucaqlı formasındadır da bu. Düzbucağın sahəsini tapanda nə edirik? Enini vururuq uzunluğa. 3 metri vururuq 7 metrə. Eləyir 21 kvadrat metr. Sahəsini tapdıq ki, buna bərabərdir. Yəni, divarın sahəsi 3 metr vur 7 metr, yəni 21 kvadrat metrdir. İs bərabərdir yazaq bura. İndi keçirik növbətiyə. Şəkillərin sahələrini tapıb nə etməliyik? Toplamalıyıq ki, bu şəkillər ümumilikdə, bu divarda nə qədər sahə tutur, onu tapaq. Başlayaq. Birinci şəklin sahəsi nəyə bərabər olacaq? 140 cm vurulsun 170 cm. Baxın, santimetrləndir. Bunu da nəzərə alın. 140 cm vur 170 cm. Bu birinci şəkil. Üstə gəl, baxırıq bura. 80 cm vur 170 cm. Hər birinin sahəsini tapmalıyıq. 80 cm vur 170 cm. Üstə gəl. Keçirik buna. 200 cm, 100 cm. Vuraq 200 cm. 1 dəqiqə. Biraz böyüdək. Aha. 200 cm. Yazmıram cm, amma cm olduğunu bilirsiniz. Yerləşsin deyə yazmıram. 200 cm vur 100 cm. Və üstə gəl, növbəti. 80 cm, 80 cm, 80 cm, vur 80 cm, üstə gəl, 60 və 50, 60-ı vuruq 50-yə, üstə gəl növbəti 150 cm, 60 cm. Aha, və bunları nə edirik? Toplayırıq. Mötərizədə yazmağa ehtiyac yox idi. Əslində, mötərizəni silə bilərik. Vurma əməlini yetirib, bunları toplasaq, ümumilikdə eləyəcək 75.800 kvadrat santimetr. Yəni, ümumilikdə sahə buna bərabərdir. Şəkillərin bu divarda tutduğu ümumi sahə 75.800 kvadrat santimetrə bərabərdir. İndi, şəkillərin tutduğu ümumi sahə kvadrat santimetrlə verilib. Divarın sahəsi kvadrat metrlə verilib. Deməli, biz kvadrat santimetri kvadrat metrə çevirməliyik. Yəni, şəkillərin tutduğu ümumi sahəni kvadrat metrlə ifadə etməliyik. 75.800 kvadrat santimetr bərabərdir. Kvadrat santimetrdən kvadrat metrə keçirik. Yəni, kiçik ölçü vahidindən böyük ölçü vahidinə keçirəm. Deməli, böləcəm. Bəs neçəyə böləcəm? Tez fikirləşirik. Kvadrat metrlə kvadrat santimetrin arasında neçə addım var? 2 addım var da. Kvadrat metrdən
kvadrat desimetrə, kvadrat desimetrdən kvadrat santimetrə. Sahə ölçü vahidlərinin arasında neçə dəfə fərq var idi? Hər birinin arasında 100 dəfə fərq var idi. 100-ü 100-ə vururuq, eləyir 10.000. Deməli, biz 10.000-ə bölməliyik. 75.800 böl 10.000. Bərabərdir 7.58 kvadrat metr. Deməli, başa düşdük ki, şəkillərin tutduğu ümumi sahə 7.58 kvadrat metrə bərabərdir. İndi isə biz qayıdaq şərtə. Samirə və Cəmil deyir ki, divardakı şəkillər divarın 3/2 hissəsini tutur. Aha. Divarın ümumi sahəsi nəyə bərabərdir? 21 kvadrat metrə bərabərdir. Samirə və Cəmil deyir ki, bu şəkillərin sahəsi, yəni ümumi sahəsi, 21 kvadrat metrin üstü ikisinə bərabərdir. Biz bu fikrin doğru olub-olmadığını müəyyən etmək üçün divarın ümumi sahəsinin, yəni 21 kvadrat metrin 3/2-sini tapmalıyıq. Ədədin hissəsini tapanda ədədi, yəni 21-i, vururuq hissə göstərən kəsrə, yəni 3/2-yə. Bu da nə deməkdir? 21-i məxrəcə bölüb surətə vuracaq. Yəni, 21 böl 3 vur 2 deməkdir. 21-i 3-ə bölsək, eləyir 7. 7-də 2-yə vursaq, eləyir 14 kvadrat metr. Deməli, biz ədədin hissəsinin tapılması qaydasından istifadə etdik. 21-in 3-də 2 hissəsini tapdıq. 21-in 3-də 2 hissəsinin tapılması 21-in 3-ə bölünüb 2-yə vurulması deməkdir. Bu da elədir 14 kvadrat metr. İndi başa düşdük ki, 21-in, yəni bu divarın ümumi sahəsinin, yəni 21-in 3-də 2 hissəsi nəyə bərabərdir? 14 kvadrat metrə bərabərdir. Cəmil və Samirə deyir ki, şəkillərin tutduğu hissədə, bu 14, deməli, bu 21 kvadrat metrin, yəni divarın ümumi sahəsinin 3-də 2-sinə bərabərdir. Biz də tapdıq ki, divarın 3-də 2 hissəsi 14-ə bərabərdir. 14 kvadrat metrdir. Şəkillərin tutduğu ümumi sahə isə 7.58 kvadrat metrə bərabərdir. Sizcə bu fikir doğrudurmu? Yəni, həqiqətən də Samirə və Cəmil düzmü deyir? Şəkillərin tutduğu sahə divarın deməli, ümumi sahəsinin 3-də 2 hissəsidir mi? Xeyr, 3-də 2 hissəsi deyil. Baxanda da görürük ki, 21-in 3-də 2 hissəsi 14-ə bərabərdir. Amma şəkillərin ümumi sahəsi 7.58-dir. Bunu təxminən də götürsək, 14-lə 7.58 arasında fərq çoxdur. Yəni, təxminən də heç yaxın olmur da 14-də. Ona görə deyirik ki, onların təxminləri səhvdir. Yəni, real ölçə, dəqiq ölçə yaxın deyil. Uzaqdır. Aralarındakı fərq 14-dən 7.58 çıxsa da eləyəcək 6.42. Aralarındakı fərq böyükdür. Ona görə deyirik ki, bu fikir səhvdir. Belə, səhifə 200-ün izahı bitdi. Ümid edirəm ki, hər bir tapşırıq sizə aydın oldu. Hələlik.